snapper yoldaşımı orada itirmişdim, Səfərov elmini. Yəni mən orada onun öz silahımı, yəni elə bir ki, badimə verdim, 7 çaplı silahımı, 7 badimə verdim, mən onun silahını götürdüm. Onun silahını götürdüm, onun jiletində qalan sursatları götürdüm. Və dedim ki, yəni bunun qisasını amansız alacağım. Qanun ləhkəsi də o silahın üzərində idi. Mən axıra kimi də ondan sonra 44 gün son günə qədər orada döyüşdüm və onun silahı ilə döyüşdüm. Ondan sonra o, nə o qanı sildim orada və onun daim ondan sonra nə vurmuşamsa, yəni onun hesabına yazılıb. Qızılqaya bir tabora qarşı kiçik bir dəstənin qəhrəmanlıq dastanının adı idi. Sanki burada aparılan döyüşlər məkanın adının haqqını verirdi. Qızılqaya qanların içində yenidən doğulurdu. Bu bir kimliyin doğuluş anı, bir dirilişin şahlanışı idi.